Mikhail Bulgakov, Master ve Margarita, 1. Hisse, 7. Fəsil, Pis Mənzil, Səsləndirir Cahandar Cabarov. Əgər səhərsi günü Stiopa Lixadayeva desəydilər, Stiopa, bu dəqiqə durmasan səni güllələyəcəklər. Stiopa halsız-halsız mızıldayardı. Gülləliyin, nə istəyirsiniz eləyin, ancaq durmayacağım. Durmaq nədir? Hətta ona elə gəlirdi ki, gözlərini də aça bilməz. Çünki gözünü açan kimi ildırım çaxıb başını parça-parça edəcək. Başında zəng çalınırdı. Yumulu gözlərinin içində yaşıl haşiyəli qəhvəyi dairələr oynayırdı. Üstəlik ürəyi bulanırdı. Həm də ona elə gəlirdi ki, ürək bulanma hansısa patefonun zəhlətökən səsi ilə bağlıdır. Stiopa nəsə xatırlamağa çalışırdı. Ancaq bircə şey yadına düşürdü. Deyəsən, dünən hardasa əlində salfet dayanıb bir xanımı öpməyə çalışırdı. Həm də vəd verirdi ki, sabah düz günorta onlara gələcək. Xanım razı olmurdu. Yox, yox, mən evdə olmayacağam. Stiopa isə əl çəkmirdi. Mən isə durub gələcəyəm. Hansı xanımı idi? İndi saat neçədir? Hansı ayın hansı günüdür? Stiopa qətiyyən bilmirdi. Və ən pisi də o idi ki, harda olduğunu belə anlamırdı. Heç olmasa sonuncunu aydınlaşdırmaq üçün sol gözünün bitişmiş kirpiklərini araladı. Yarı qaranlıqda nəsə tutqun-tutqun işıldayırdı. Stiopa nəhayət bədənnüma güzgünü tanıdı və başa düşdü ki, öz çarpayısında, daha doğrusu zərgərin dul arvadının yataq otağındakı çarpayıda arxası üstə uzanıb. Bu vaxt başından elə ağrı qopdu ki, gözlərini yumub inildədi. İzahat verək. Variyete teatrının direktoru Stiopa Lixadayev səhər tezdən Sadovaya küçəsində yerləşən böyük 6 mərtəbə binada rəhmətli Berliozla tən böldükləri mənzildə uyanmışdı. Demək lazımdır ki, 50 nömrəli bu mənzil pis də olmasa hər halda qəribə ad çıxarmışdı. Hələ 2 il əvvəl onun sahibi zərgər Defujerin dul qadını idi. Hörmətli və çox işgüzar bir qadın olan 50 yaşlı Anna Fransevna Defujer 5 otaqdan 3-ünü kirayəyə vermişdi. Kirayəçilərdən birinin soyadı deyəsən Belomut idi. O birinin soyadı unudulub. Və 2 il əvvəl mənzildə müəmmalı hadisələr baş verməyə başladı. Bu mənzildən adamlar işsiz-soraqsız yoxa çıxırdılar. Bir bazar günü mənzilə milisioner təşrif buyurub, ikinci kirayənişini, yəni soyadı unudulanı dəhlizə çağırdı və dedi ki, ondan xahiş olunur, nəyəsə qol çəkmək üçün bir dəqiqəliyinə milis şöbəsinə gəlsin. Kirayənişin Anna Fransevnanın sadiq və çoxdankı ev qulluqçusu Anfisaya tapşırdı ki, əgər ona zəng eləyən olsa, desin 10 dəqiqədən sonra qayıdacaq və ağ əl çəkli, nəzakətli milisionerlə birlikdə çıxıb getdi. Ancaq nəinki 10 dəqiqədən sonra ümumiyyətlə qayıdıb gəlmədi. Ən təəccüblüsü o idi ki, görünür onunla birlikdə milisioner də yoxa çıxmışdı. Dindar, açığını desək möhumatçı Anfisa, qanı çox qaralan Anna Fransevnanın birbaşa üzünə dedi ki, bu cadugərlikdir. Və o çox gözəl bilir kirayənişinlə milisioneri kim aparıb. Ancaq gecə vaxtı demək istəmir. Cadugərlik də məlum məsələdir ki, başlamağa bənddir. Sonra onun qabağını almaq mümkün olmur. İkinci kirayənişin deyəsən bazar ertəsi yoxa çıxdı. Çərşənbə axşamı isə Belamut elə bir yerə batdı. Ancaq doğrusu başqa şəraitdə. Həmişəki kimi səhər tezdən işə aparmaq üçün onun dalınca maşın gəldi. İntihası maşın heç kimi geri qaytarmadı. Onun özü də bir daha qayıtmadı. Xanım Belamutun dərdini və keçirdiyi dəhşəti sözlə ifadə etmək mümkün deyil. Ancaq heyhat, hər ikisi çox uzun çəkmədi. Elə həmin gecə Anna Fransevna nəyəsə görə tələsik getdiyi bağ evindən Anfisa ilə geri qayıdanda artıq xanım Belamutu mənzildə tapmadı. Bu hələ harasıdır? Ər-arvad Belamutların qaldığı hər iki otaq möhürlənmişdi. 2 günü birtəhər yola verdilər. Elə 3-cü gün bütün bu müddət ərzində yuxusuzluqdan əziyyət çəkən Anna Fransevna yenə tələsik bağ evinə getdi. Onun qayıtmadığını deməyə lüzum yoxdur. Tək qalıb doyunca ağlamış Anfisa gecə 2-də yatmaq üçün yerinə girdi. Sonra başına nə gəlib məlum deyil.
Ancaq başqa mənzillərin sakinləri deyirdilər ki, güya 50 nömrəli mənzildən bütün gecəni nəsə taqqıltı eşidilib və güya səhərə kimi pəncərələrdən işıq gəlib. Səhərsə məlum olub ki, Anfisa da yoxdur. Yoxa çıxanlar və lənətlənmiş mənzil barədə binada hələ uzun müddət cürbəcür əfsanələr dolaşdı. Misal üçün güya bu arıq və dindar Anfisa Anna Fransevna'nın 25 dənə iri brilyantını dəri kisəyə yığıb öz qurumuş sinəsində gəzdiribmiş. Güya ki, Anna Fransevna'nın tələsik getdiyi bağ evinin taxta çardağında həmin brilyantlardan və çarın dövründə kəsilmiş qızıl pullardan ibarət çox böyük xəzinə tapılıb. Buna oxşar başqa şeylər də danışırdılar. İntihası bilmədiyimiz şeyə zamin ola bilmərik. Bütün bunlara baxmayaraq mənzil boş və möhürlənmiş vəziyyətdə vurulub bir həftə qaldı. Sonra Berlioz və həmin Stiopa arvadları ilə ora köçdülər. Tamamilə təbiidir ki, lənətə gəlmiş mənzildə yerləşən kimi onların da başlarına olmazın işlər gəldi. Bircə ayın içərisində hər ikisinin arvadı yoxa çıxdı. Ancaq onlar işsiz soraqsız qeyb olmadılar. Berlioz'un arvadı haqqında danışırdılar ki, güya onu Xarkovda hansısa bir baletmesterlə görüblər. Stiopanın arvadına isə güya Bajedemka'da rast gəliblər. Deyilənə görə, Varietinin direktoru saysız-hesabsız tanışlarının köməyi ilə ona orada bir otaq təşkil edib, bu şərtlə ki, Sadovaya küçəsinə ayağı dəyməsin. Stiopa inildədi, fikirləşdi. Ev qulluqçusu Grunyanı yanına çağırıb, ondan Premidon istəsin. Ancaq ağlı kəsdi ki, bu axmaqlıqdır. Grunyada Premidon deyilən şey əlbəttə yoxdur. Berliozu köməyə çağırmağa çalışdı ki, iki dəfə zarıdı. Mişa! Mişa! Ancaq özünüz başa düşürsünüz ki, cavab gəlmədi. Mənzildə tam sükunət hökm sürürdü. Stiopa ayaq barmaqlarını tərpədib, corabla uzandığını başa düşdü. Titrəyən əllərini buduna çəkdi ki, şalvarlı olub-olmadığını aydınlaşdırsın. Ancaq aydınlaşdıra bilmədi. Nəhayət görəndə ki, tək tənhadır, heç kimdən kömək yoxdur, nəyin bahasına olursa olsun, qalxmaq qərarına gəldi. Stiopa bir-birinə yapışan kirpiklərini aralayıb, saçları pırtlaşıq, şişkin sifətini qara tük basmış, gözləri axan, yaxası çirkli köynəkdə, qalstukda, alt tuman və corabda adama oxşayan nəyinsə bədən nüma güzgüdə əks olunduğunu gördü. Bədən nüma güzgüdə o özünü belə gördü. Güzgünün yanında isə qara paltarda, qara baletdə naməlum adam dayanmışdı. Stiopa çarpayıda oturub qan sağılmış gözlərini naməlum adama zillədi. Sükutu naməlum adam pozdu. Alçaq, yoğun səslə və aksentlə dilləndi. Sabahınız xeyir, əziz Stepan Bogdanoviç. Fasilə yarandı. Sonra Stiopa bütün gücünü toplayıb zorla dilləndi. Sizə nə lazımdır? Öz səsini tanımadığına heyrətləndi. Sizə deyəndə səsi ciyildədi. Nə boğuq çıxdı. Lazımdır sözünü isə ümumiyyətlə düzəməlli deyə bilmədi. Naməlum adam dostcasına gülümsədi. Cibindən çıxartdığı qapağında almaz üçbucaq olan iri qızıl saat 11 dəfə vurandan sonra dedi. 11-dir. Düz bir saatdir ki, oyanmağınızı gözləyirəm. Çünki siz saat 13-ün yanınızda mənə görüş təyin etmişdiniz. Bu da mən. Stiopa əlini çarpayının böyründəki stulun üstünə atılmış şalvara uzadıb pıçıldadı. Bağışlayın. Şalvarı giyinib xırıltılı səslə soruşdu. Xahiş edirəm, soyadınızı deyəsiniz. Danışmaq onun üçün çətin idi. Hər sözü deyəndə elə bil kimsə beyninə iğnə batırıb ona dəhşətli əzablar verirdi. Necə? Siz mənim soyadımı da unutmuşsunuz? Naməlum adam gülümsədi. Üzr istəyirəm. Stiopa hiss etdi ki, xumarlığın yeni əlamətləri üzə çıxır. Ona elə gəldi, ayağının altından döşəmə qaçdı və bu dəqiqə kəlləsi üstə cəhənnəmə vasil olacaq. Əzizim Stepan Bogdanoviç, qonaq mənalı gülümsədi. Piramidon sizə kömək eləməz. Köhnə qaydaya əməl edin. Pazı-pazla çıxardarlar. Sizi həyata qaydaracaq yeganə şey acı isti qəlyanaltı ilə 200 qram araq ola bilər. Stiopa bic adam idi. Hər nə qədər halsız olsa da başa düşürdü ki, əgər onu bu görkəmdə görüblərsə,
her şeyi etiraf etməlidir. Açığını desəm, dilini zorla sürüdü. Dünən biraz... Artıq sözə ehtiyac yoxdur. Qonaq kreslo ilə bir yerdə yana sürüşdü. Stiopanın gözləri bərələ qaldı. Balaca stolun üstündəki məcməyə doğranmış ağ çörək, vazada sıxılmış qara kürü, bir boş qab göbələk turşusu, qazança və nəhayət zərgər arvadının böyük qrafinində araq qoyulmuşdu. Qrafinin soyuqdan tərləməsi Stiopanı xüsusilə heyrətləndirdi. Əslində aydın idi. Qrafin buz doldurulmuş vedrənin içinə salınmışdı. Bir sözlə səliqəli, qabiliyyətli, süfrə açılmışdı. Yad adam Stiopanın heyrətinin xəstəhallıq dərəcəsinə çatmasına imkan verməyib ona cəld 50 qram araq süzdü. Bəs siz? Stiopa mızıldadı. Məmnuniyyətlə. Stiopa titrəyən əli ilə qədəhə ağzına apardı. Yad adam isə bir qurutuma öz qədəhini boşaltdı. Kürünü çeynəyə-çeynəyə Stiopa zorla deyə bildi. Bəs siz üstündən bir şey yemirsiniz? Minnətdaram, mənə çox arağın üstündən heç nə yemirəm. Yad adam yenə hər ikisini araq süzdü. Qazançanın qapağını açdılar. Tamatlı sosiskaydı. Gözünün qabağındakı lənətə gəlmiş yaşıl dairələr yoxa çıxdı. Sözləri artıq deyə bilirdi. Ən başlıcası Stiopa nələrisə xatırladı. Elədir ki, var. Əhvalat dünən Skodnada məshəkələr müəllifi Xustovun bağ evində baş vermişdi. Xustov ora Stiopanı taksi ilə aparmışdı. Metropolun yanında taksini necə tutduqlarını da xatırladı. Onlarla bir adam da olmuşdu, deyəsən aktyordu. Balaca çamadanda patifonu var idi. Hə, bağ evinə getmişdilər. O da yadına düşdü ki, patifonda itlər ulaşırdı. Təkcə Stiopanın öpmək istədiyi qadın məlum deyildi. Allah bilir kimdir. Deyəsən radioda işləyir. Bəlkə də yox. Dünənki gün beləcə yavaş-yavaş aydınlaşırdı. Ancaq Stiopanın daha çox bugünkü gün, xüsusən də yataq otağında yad adamın qəlyanaltı və araqla peyda olması maraqlandırırdı. Bax, bunu aydınlaşdırmaq heç də pis olmazdı. Hə, ümid edirəm ki, mənim soyadımı xatırladınız. Ancaq Stiopa yalnızca günahkarcasına gülümsəyib əllərini yellədi. Dayanın, mənə elə gəlir ki, siz arağın üstündən portveyn içmişsiniz. Bağışlayın, məgər belə iş görərlər. Xahiş edirəm, aranızda qalsın, Stiopa yaltaqcasına dedi. Əlbəttə, əlbəttə. Ancaq aydındır ki, Xustovun əvəzindən söz verə bilmərəm. Məgər siz Xustovu tanıyırsınız? Dünən sizin kabinetinizdə bu şəxsi ötəri gördüm. Ancaq sifətinə bircə dəfə baxmaq kifayət etdi ki, onun əclaf, ara vuran, iki üzlü və yaltaq olduğunu anlayasan. Tamamilə doğrudur. Xustovun xarakterinin belə düzgün, dəqiq, yığcam təsviri Stiopanı heyrətləndirdi. Hə, dünənki gün hissə-hissə tamamlanırdı. Ancaq narahatlıq Varietenin direktorundan hələ əl çəkməmişdi. Çünki dünənki gündə böyük bir boşluq var idi. Nə deyirsiniz deyin, bu beretli adamı Stiopa dünən qətiyyən görməmişdi. Magiya professoru Voland Stiopanın çətinə düşdüyünü görən qonaq dedi və hər şeyi yerli yataqlı danışdı. O xaricdən Moskvaya dünən gündüz gəlib, dərhal da Stiopanın yanına təşrif buyurub. Varieta ilə birlikdə qastrollara çıxmağı təklif edib. Stiopa Moskva vilayətinin tamaşalar komissiyasına zəng vuraraq bu məsələni razılaşdırıb. Rəngi ağaran Stiopa gözlərini döydü. 7 çıxış üçün professor Volandla müqavilə bağlayıb. Stiopanın ağzı açıla qaldı. Şərtləşiblər ki, Voland bugün saat 10-da bəzi detalları dəqiqləşdirmək üçün onun yanına gəlsin. Budur, Voland da gəlib. Qapını üzünə Grunia açıb. Deyib ki, o özü indicə gəlib və burada müvəqqətidir. Berlioz evdə yoxdur. Əgər qonaq Stepan Bogdanoviçi görmək istəyirsə, qoy özü yataq otağına keçsin. Stepan Bogdanoviç elə bərk yatır ki, onu oyatmağa cürət etmir. Stepan Bogdanoviçin də nə halda olduğunu görən artist Grunyanı araq qəlyanaltı almaq üçün yaxınlıqdakı qastronoma, buz üçün isə aptekə göndərib. Və icazə verin sizinlə hesablaşım. Qanı lap qaralan Stiopa mızıldayıb pul kisəsini axtarmağa başladı. Bu nə sözdür? Qastrolçu ona bu barədə danışmağa imkan vermədi. Nəhayət araq və qəlyanaltı məlum oldu. Ancaq Stiopa ağlamalı vəziyyətdə idi.
o müqavilə barədə qətiyyən heç nə xatırlamırdı və öldürsələr də xeyri yoxdur. Dünən bu Volandı görməmişdi. Hə, Xustov olmuşdu. Voland isə yox. İcazə verin, müqaviləyə baxım. Stiopa astadan xahiş etdi. Buyurun, buyurun. Stiopa kağıza göz gəzdirdi və quruyub qaldı. Hər şey yerli yerində idi. Birincisi, Stiopanın öz dəsti xətti ilə çəkdiyi göz çıxaran qol. Yan tərəfdən maliyyə direktoru Rimskinin özəri ilə yazdığı çəpəki icazəsi 2-7 çıxışa görə artist Volanda çatası 35 min rubldan 10 min rubl ödənilsin. Üstəlik Volandın artıq 10 min aldığı barədə verdiyi qəbz də buradaydı. Bu nə işdi belə? Bədbəxt Stiopa fikirləşdi və başı hərləndi. Yoxsa zəhirmara qalmış yaddaş pozğunluğu başlayır. Ancaq təbii ki, müqavilə təqdim olunduqdan sonra təəccübləndiyini göstərmək sadəcə ədəbsizlik olardı. Stiopa qonaqdan bir dəqiqəliyə icazə istəyib, zəng vurmaq üçün elə corabla dəhlizə qaçdı. Qaça-qaça mətbəxə sarı qışqırdı. Grunia! Ancaq heç kim cavab vermədi. Berliozun dəhlizin yanındakı kabinetinə tərəf baxanda donub qaldı. Qapının dəstəyindəki kəndirdə surğuculu bir möhür var idi. Salam əleyküm, içində kimsə qışqırdı. Bücə bu çatmırdı. Stiopanın beyni qarışdı, fikrimin yerə getdi. Heç biri də aparıb bir yana çıxarmadı. Bir yandan qara beretli, soyuq, araq və ağla sığmayan müqavilə ilə bağlı müğəmma, bu azmış kimi buyuracaqsınız qapıda da möhür. Kimə desəniz ki, Berlioz nəsə törədib, inanmaz. Vallahi inanmaz. Ancaq bu da möhür. Tərs kimi, jurnalda çap olunmaq üçün bu yaxınlarda Mikhail Aleksandroviçə sırdığı məqalə barədə xoşa gəlməz fikirlər də elə bu yerdə Stiopanın beynindən keçdi. Öz aramızdır. Sarsaq məqalə idi. Həm də veçsiz. Verdiklərin nə puldu ki? Məqalə barədə fikirlərin arxasınca şübhəli bir söhbət yadına düşdü. Səhv etmirdisə, bu söhbət aprelin 24-ü axşamı elə burada, yemək otağında Mikhail Aleksandroviç ilə şam eləyərkən olmuşdu. Bir yana qalanda, əlbəttə bu söhbəti sözün həqiqi mənasında şübhəli adlandırmaq olmazdı. Yəni, Stiopa belə söhbətə yol verməzdi. Ancaq lazımsız bir mövzuya toxunmuşdular. Vətəndaşlar o söhbətdən çox asanca yayınmaq olardı. Çapa qədər, heç şübhəsiz bu söhbət tamamilə boş şey sayıla bilərdi. Digər çapdan sonra... Ah, Berlioz, Berlioz. Stiopa yanıb yaxıldı. Axı, bu ağla sığmır. Ancaq kədərlənmək uzun sürmədi və Stiopa Varietenin maliyyə direktoru Rimskinin kabinetinin nömrəsini yığdı. Stiopa naqolay vəziyyətdə qalmışdı. Birinci müqavilə göstəriləndən sonra Stiopanın onu yoxlamasından əcnəbi inciyə bilərdi. Maliyyə direktoru ilə danışmağın özü də çox çətindir. Doğrudan, axı necə soruşasan ki, mən dünə magiya professoru ilə 35 min rubl məbləğində müqavilə bağlanmışam mı? Axı belə soruşmaq yaramaz. Bəli, dəstəkdə Rimskinin sərt, xoşa gəlməz səsi eşidildi. Salam Grigori Danilovic, Stiopa astadan dedi. Lixadayevdir. Məsələ belədir. Bu artist, Voland, o mənim yanımdadır. Belə ki, soruşmaq istəyirdim, axşam üçün nə fikirləşmişsiniz? Hə, cadügər, afişalar indi hazır olacaq. Aha, Stiopa zəif səslə dedi. De, hələlik, hələlik. Bəs siz tez gələcəksiniz? Rimski soruşdu. Yarım saatdan sonra. Stiopa dəstəyi asıb qıcıldayan başını əlləri ilə sıxdı. Ah, nə pis iş oldu. Onun yaddaşına axı nə olub? Dəhlizdə belə çox ləngimək yaxşı çıxmırdı və Stiopa dərhal plan qurdu. Nə yolla olur olsun bu qəribə yaddaşsızlığını gizlətsin. İndi isə ilk növbədə əcnəbidən bizliklə öyrənsin ki, Stiopaya həvalə edilən variyetədə o bugün məhz nə göstərmək istəyir. Stiopa dəstəyi qoyub dönəndə, tənbəl Grunyanın çoxdan silmədiyi dəhlizdəki güzgüdə şüvül kimi uzun, eynəkli, qəribə bir adamı ayrınca gördü. O isə görünüb, həmin anda yoxa çıxdı. Stiopa həyəcan içində dəhlizi diqqətlə gözdən keçirdi və ikinci dəfə diksindi. Çünki güzgüdə bu dəfə
İri, qara pişik əks olunub, eləcə də yoxa çıxdı. Stiopanın ürəyi düşdü. O səndələdi. Bu nədir? Fikirləşdi. Yoxsa dəli mi oluram? Əksini gördüklərim haradan çıxdı? O dəhlizə tərəf qorxa-qorxa qışqırdı. Grunya, bu nə pişikdi belə? Burada nə gəzir? O hardan gəlir? Ondan başqa yenə kimsə nəsə var? Narahat olmayın, Stepan Bogdanoviç. Grunyanın deyil, yataq otağından qonağın səsi eşidildi. Mənim pişiyimdir, əsəbləşməyin. Grunya isə yoxdur. Mən onu vətəninə, Varanejə göndərdim. Çünki şikayətlənirdi ki, çoxdan da siz ona məzuniyyət vermirsiniz. Bu sözlər o qədər gözlənilməz və mənasız idi ki, Stiopa qulağının səsə düşdüyünü güman etdi. Çaşqınlıq içərisində cəld yataq otağına tərəf qaçdı və kandarda donub qaldı. Saçları biz-biz oldu, alnını tər bastı. Qonaq yataq otağında artıq tək deyildi. Başının dəstəsi də burada idi. Dəhlizdə gözünə görünən həmin tip ikinci kresloda oturmuşdu. Onu indi aydın gördü. Bığları quş tükünə bənziyirdi. Gözlüyünün şüşəsinin biri parıldayırdı, o biri isə şüşəsizdi. Ancaq yataq otağında bundan da betəri vardı. Zərgər arvadının yumuşaq kətilində ədəbsizcəsinə yayxanmış nəhəng qara pişik, bir pəncəsində araq dolu stəkan, o birində macal tapıb turşuya qoyulmuş göbələyə batırdığı çəngəli tutmuşdu. Yataq otağının onsuz da zəif olan işığı Stiopanın gözlərində tamam sönməyə başladı. Demək beləcə dəli olurlar, düşündü və yıxılmamaq üçün qapını tutdu. Görürəm, biraz təəccüblənirsiniz, əzizim Stepan Bogdanoviç. Voland dişi-dişinə dəyən Stiopaya dedi. Ancaq təəccüblü heç nə yoxdur, bunlar mənim müşahidçilərimdir. Bu vaxt pişik arağı başına çəkdi və Stiopanın əli qapıdan aşağı sürüşdü. Müşahidçilərimə qalmaq üçün yer lazımdır, Voland sözünə davam etdi. Deməli, bizlərdən hansımızsa bu mənzildə artıq. Mənə elə gəlir ki, artıq olan məhz sizsiniz. Onlardır, onlardır. Damadama paltarlı uzunduraz Stiopa haqqında cəmi halında danışaraq keçi kimi mələdi. Ümumiyyətlə, onlar son vaxtlar murdar işlərlə məşğul olurlar. Sərxoşluq edirlər. Öz mövqeylərindən suyu istifadə edib qadınları yoldan çıxardırlar. Heç bir iş görmürlər, çünki heç nə bacarmırlar. Onlara tapşırılan işdən başları çıxmır, rəhbərliyin gözünə kül üfürürlər. Dövlət maşınını havayı yerə ora-bura qovurlar. Pişik də göbələyi çeyniyə-çeyniyə şəratdı. Stiopa döşəməyə yıxılıb taqətsiz əli ilə qapını cırmaqlayanda mənzildə dördüncü və sonuncu hadisə baş verdi. Bədən nümal güzgünün içindən balaca, ancaq kürəyi xeyli enli, başında yumru şlyapa, ağzından çölə sallanmış köpək dişləri, onsuz da iyrənc olan sifətini lap eybəcər hala salan bir məxluq çıxdı. Üstəlik də kürən idi. Mən təzə gələn söhbətə qoşuldu. Ümumiyyətlə başa düşmürəm bu adam necə direktor olub. Kürən get-gedə lap burnunda danışırdı. Mən arxiyerəy olduğum qədər o da direktordur. Sən arxiyerəyə oxşamırsan, Azazella. Pişik öz boşqabına sosiska qoya-qoya dedi. Elə mən də bunu deyirəm, kürən burnunda danışaraq dedi və Volanda tərəf dönüb hörmətlə əlavə etdi. Mesir, icazə verin onu Moskvadan rədd eləyim. Pişt! Pişik tüklərini qabardıb birdən bağırdı. Yataq otağı Stiopanın başına fırlandı. Gicgahı qapıya dəydi və huşunu itirə-itirə fikirləşdi. Mən ölürəm. Ancaq ölmədi. Gözlərini açıb özünü bir daşın üstündə oturan gördü. Ətrafında nəsə uğuldayırdı. Gözünü əməlli başla açanda gördü ki, uğuldayan dənizdir. Hətta dalğalar az qala ayaqlarına çırpılır. Və sözün kəsəsi dalğa qıranın lap ucunda oturub. Ondan aşağıda mavi dəniz bərq vurur. Arxada, dağların başında isə gözəl bir şəhər görünür. Belə vəziyyətdə necə hərəkət edəcəyini bilmədiyindən Stiopa dizləri əsə-əsə qalxıb dalğa qıranın üstü ilə sahilə tərəf getdi. Dalğa qıranda bir adam dayanıb papiros çəkə-çəkə dənizə tüpürürdü.
O Stiopaya mat mat baxıb daha tüpürmədi. Bu vaxt Stiopa belə bir hoqqa çıxardı. Papiros çəkən yad adamın qarşısında diz çöküb dedi. Yalvarıram, söyləyin, bu hansı şəhərdir? Yox bir, daş qəlbli papiros çəkən çəmkirdi. Mən sərxoş deyiləm, Stiopa xırıldadı. Mən xəstəyəm, başıma nəsə bir iş gəlib, mən xəstəyəm. Hardayam, bura haradır? Tutaq ki, Yaltadır. Stiopa astadan ah çəkib, yanı üstə yıxıldı. Başı dalğaqıranın gündən qızmış daşlarına dəydi. Mikhail Bulgakov, Master və Margarita, 1-ci hissə, 7-ci fəsil. Səsləndirdi Cahandar Cabarov.